Biri var idi, biri yok idi. Bir babayla nene var idi. Bir gün baba bostanında turp ekir. Bir müddət geçəndən sonra turp yetişir. Ancaq baba nə qədər əlləşirsə, turpu yerindən çıxarda bilmir. Bacarmadığını görəndə nənəni köməyə çağırır. Nənə də yürə-yürə gəlir babaya köməyə. Nənə babadan, baba turpdan yapışır. Dartırlar, dartırlar, çıxarda bilmirlər. Onda nənə çarəsiz qalıb, nəvəni köməyə çağırır. Nəvə də qaça-qaça nənəsinin köməyinə gəlir. Nəvə nənədən, nənə babadan, baba da turpdan yapışır. Dartırlar, dartırlar, çıxarda bilmirlər. Yorulub əldən düşəndən sonra nəvə alabaşı çağırır. Alabaş da tullana-tullana nəvənin köməyinə qaçır. Alabaş nəvədən, nəvə nənədən, nənə babadan, baba da turpdan yapışır. Dartırlar, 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 heç cürə çıxarda bilmirlər. Turpu yerindən çıxarda bilmədiklərini görən alabaş pişiyi köməyə çağırır. Pişik də miyolduya miyolduya alabaşın köməyinə gəlir. Pişik alabaşdan, alabaş nəvədən, nəvə nənədən, nənə babadan, baba da turpdan yapışır. Dartırlar, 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 yenə də çıxarda bilmirlər. Onda pişik dostu siçanı çağırır. Siçan pişikdən, pişik alabaşdan, alabaş nəvədən, nəvə nənədən, nənə babadan, baba da turpdan yapışır. Dartırlar, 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 axır ki çıxardırlar.